Yani bilirler, bu şahitti. Milletimiz, halkımız şahitti buna. Ve Bəxtiyar müəllim fövqəladə sessiya çağırmağı Təklif çağırdı ve etdi dəvət etdi insanları. ki, çağırılsın ve deputatlar gəlsinlər o sessiya. Orada ağladı da Bəxtiyar müəllim. Bir de hamı hatırlayır bunu. Bunu bütün xalq hatırlayır. Sonra siz bilirsiniz, radyonun binasından enişe gəlirsən televiziyanın binasına. Belə aşağı gələndə sözsüz ki, general, Sovet generalı, general Avçinnikov onu qarşıladı ki, sənin nə haqqın var ki, mənim icazəm olmadan getmişsən radyoya, millətinə, xalqına müraciət etmişsən. Bəxtiyar müəllimin də xarakteri, böyüklüyü bütün xalqımıza məlumdur. Bir şair kimi, o həm də daxilən qəhrəman bir insan idi. Və o əsəbi şəkildə, sən mənim millətimi qırmış faşistsən, dedi və general Avçinnikovun sifətinə tüpürdü. Bu hadisəni mən sorular qələmə aldım, yazdım. Həmən şeyi ilk dəfə Bəxtiyar müəllimin özünə təqdim elədim. Yəni biz Bəxtiyar müəllimlə təbii ki çox yaxın idik, mənəvi ata-bala səviyyəsində. Və birinci o şeiri ona verdim. Gecə saat 2-nin yarısında bizim evimizə zəng elədi. Telefonu götürdüm Bəxtiyar müəllim. Ay Yusuf, ay oğul, sənsən və dərhal ağladı. Ay üstad, niyə ağlayırsınız, nə olub? Ay bala, nə yazmışsan sən? Nə mənada? Yəni mən burada yazdığım yazını övmək fikrində deyiləm. Bəxtiyar müəllim dedi ki, mən bunu kimə danışa bilərdim ki, mən belə bir iş görmüşəm. Mənim deyə bilmədiyimi sən şeirində dedin ki, mən bu işi görmüşəm. Və sonra o vaxt Bəxtiyar müəllim özü televiziyada demişdi, mən baxmamışdım ona. Amma İsmail Ömərov o vaxt məni çağırdı, dedi ki, ay Yusuf dedi, Bəxtiyar müəllim sənin haqqında danışır bizim bu verilişdə. Sən nə edəmsən, sən belə bir əsər yazmışsan? Dedim, hə, yazmışam. Sonra o əsəri, yəni o şeiri böyütlük, daha böyük bir poema şəklində oldu, ora daxil elədik onu. Mən nə deyim, əsərin adı Şər Şənbədir siz dediyiniz kimi. İndi Leyla xanım, siz deyirsiniz major dillənməliyik. Burada bəstəkarlarımız oturub, musiqi xiridarları oturub. Mən də az çox o musiqi sahəsində də bələd, bir balaca bələd adam kimi. Belə başa düşürəm ki, Mobil müəllim elə deyilmi, bütün majorlar minordan keçir. Minor gecədir, lirikadır. Major açılan səhərdir. Əhval ruhiyyədir. Amma gəlin biz bugün dərdimizə ağlaşaq, çağlaşaq, könül könüllə bağlaşaq və major dillənək. Mən də buna şərikəm. Çox vaxt aparmayım. Bir halda ki, siz dediniz, elə o hissəni mən paylamadan, o az hissəni ki, buyurun. Bəxtiyar müəllimin o böyük bir qəhrəmanlığın mən oxuyum sizə. Buyurun. Generalın üzündə nə yağış suyu, nə də şeh damlası isti tüpürcək. Qəfil əsarətin əl çatmaz boyu gödəldi, qürurun boynu görcək. Şair neyliyəydi? Sinəsi dağlı, o ki öz xalqının bağlı diliydi. Günahsız qırılan millətin oğlu qanlı göz yaşını tüpürməli idi. Qəhətə çıxanda ən adi sözdə, qələmi tutanda qubarın donu, illərcə sürtülüb sırtılmış üzdə, hünərdi leysana döndərmək onu. Tüpürülən sifət xəyanət düzü, tüpürən dodaqlar yetim idi. Şairin attığı bir atım sözü min il çəkilməyən tətiyim idi. Yalquzaq niyyəti çəkib çətinə, susturan o haray haqqın səsi idi. Yırtıcı yağının yad sifətinə tüpürmək şəhidlik mərtəbəsi idi. O an tariximdir, ana yazı tək, xatirə boynuna çələng bağlaram. Gəl, gəl, a qeyrətin oğlu tüpürcək, mən səni bağrıma basıb çağlaram. Nitqini dondurub, qara şərin də, anmaza anlattın riskin sirrini, hər qıraq heykəlin qərib yerində görürəm mən sənin kişi yerini. Sən
quduz cəlladın şəstinə dəydin. Havada parlayan dür incim kimi dəhanda uyumuş intiqam idin. Sıyrıldın qınınla qılıncım kimi. Belə silahımla məğruram, şadam. Qorxu, gör ürəyi necə tərk etdi. Məqamı gələndə tüpürən adam, zamanın fövqünə qalxanı gitdi. Min min ər övladı köpürən xalqın qəzəbi ağıdır, acı naladır. Yalnız köləliyə tüpürən xalqın yolu istibdaddan istiqlaladır. Təşəkkür edirəm, Yusif müəllim, çox sağ olun. Həqiqətən də həmin əsərdə bu bölümlə, bu fəsillə yanaşı, həm də şəhidlərin ruhu, birinci şəhidin, ikinci, yeddinci, qırxın şəhidlərin ruhlarının danışdığı bölümlər də var. Çox təzadlı, çox təsirli hissələr də var. Sözünüz var desən, Yusif müəllim. Leyla xanım, bəli. Siz dediyinizə görə mən sizə istədim qoşulu. Mən o poemada çalışmışam ki, şəhidlər özləri danışsınlar. Təbii ki, şəhidlər danışa bilməz. Mən onların ruhları ilə danışmışam. Məcazi, əlbəttə. Hər şəhid özü danışır. Məsələn, tutaq ki, mənim üçün çox dəhşətlidir Fərizənin ruhu. Çox dəhşətlidir. Mən o, məsələn, o barədə düşünəndə qəribə bir şey gəldi ağlıma. Deməli, bizim mən istəyərdim ki, qoy fikrimi də deyim bu barədə. Bizim ailə qurmaq istəyən gənclər, ailə quranlar birinci getsinlər İlhamla Fərizənin məzarının başında and içsinlər. Bu müqəddəs bir and olar. Yusif müəllim, mən çox üzr istəyirəm, siz bu məqama madəm ki toxundunuz, bütün qonaqlarımızdan rica eləyərdim. Bağda ana və Ofeli ana, İlhamla Fərizənin valideynləri hal-hazırda buradadır. Mən sizin hər birinizə onlara bir alqış istəyirəm. Yəni bu bizim bu an onlara ünvanlaya biləcəyimiz ən adi, ən cüzi bir vətəndaşlıq borcudur. Yəni biz əlbəttə yaxınlaşacağıq mən sizə, çünki əslində bu mərasimin, bu tədbirin baş qəhrəmanı məhz bu analar, ümumiyyətlə əzizə ana da var sizin yanınızda. Bütünlükdə onların timsalında hər bir Azərbaycan şəhidinin valideyni, şəhid anası. Buyurun. Mən onların valideyninin qarşısında bütün qəlbimlə baş əyirəm. Ona görə baş əyirəm ki, biz Leyli Məcnun oxumuşuq, Məhəmməd Füzuli yazıb, bütün şərqi mütəfəkkirlər oxumuşuq, eşitmişik, sevmişik və sevənləri də görmüşük. Amma biz həyatda gözümüzlə gördük ki, sevdiyi bir insan qətlə yetirilər, gülləbaran olunar. Onun həyat yoldaşı deyər ki, mən onsuz yaşamıram. O da, bax, o da şəhiddir. O da şəhiddir. Məgər generalın, Sovet generalının üzünə tüpürən Bəxtiyar Vahabzadə də şəhid idi. Çünki artıq o məqamda o 15 nəfərə vurun deyə əmr vermişdi. Bəs şəhidlik necə olur? Sonra düzdür, Fərizəyə güllə dəyməmişdi. Amma Fərizə özün güllələmişdi mənəvi cəhətdən ki, mən yaşamaq istəmirəm bu sevgimdən sonra. Bu sevdam olmayandan sonra yaşamaq istəmirəm. Bax, mənim ağlıma bir şey gəldi. İndiki gənclərimizi mən bu cür görmək istəyirəm. Ona görə dedim ki, ailə qurmaq istəyəndə həmən gün geçsinlər onu. Bax, belə bir fikir gəldi ağlıma mənim elə indicə. Fərizə, könlümü nə qəmlər dedib? Yar, yar dediyinə üstdən baxan var. Heyf, məzarını ziyarət edib, yenə sevgisinə dönüş çıxan var. Bax, bu da olmasın. Onun məzarını ziyarət eləyənlər əbədi sevsinlər. Və bir-birinin yolunda, sevgisi yolunda qurban getməyə bacarsınlar. Bundan başqa bizim əskərlərimiz hərbi çağırış zamanı qoy onların qarşısından keçsinlər. Vətən deyəndə qoy onların başını tükəssin. Tükündən dırnağına qədər titrəsin. Və bilsinlər ki, bu qanın tökənlər bizim gələcəyimiz üçün tökülər. Əlbəttə, bugün o şəhidlər xiyabanı təkcə memarlıq abidəsi deyil, həm də hər bir Azərbaycanlının and yeri, güman yeri, iman yeridir. Çox sağ olun, Yusif müəllim, fikirlərinizə görə biz Yusif müəllimin dilindən 20 yanvar mövzusunu Azərbaycan ədəbiyyatında da qoyduğu izdən danışdıq, amma bu mövzunu davam etdirəcək proqramımızın irəliləyən dəqiqələrində. Musiqimizdə qoyduğu izdən danışarkən isə əlbəttə bu 20 il ərzində həm də yazılan iri həcmli əsərlər, mahnılardan danışmaq lazımdır. Bu mövzuya müraciət edib elə ilk ayrılmaq
aylarda, həmin 90-cı ilin ilk aylarında mahnılar yazan digər bir bəstəkarımız var, Aydın Ağasıyev. Mən Aydın müəllimə can sağlığı diləyirəm. Xəstələnməsin, yastığı yüngül olsun və onun da El Oğlu adlanan bir mahnısı vardı ki, onu Elxan müəllim Əhədzadə çox möhtəşəm ifa edib. Həqiqətən də çox qürurlu, çox mərdanə bir ifadır və gözəl də musiqidir. Elxan müəllim, çox rica edərdim sizi mərkəzə bura və madam ki, Aydın müəllim şəxsən bu gün burada iştirak eləmir, siz həmin əsərin ifaçısı və onu bugün yaşadan bir insan kimi o əsərin yazılma tarixindən, onun yaranma tarixindən və sizin onu ifa etməyinizdən bir qısaca olaraq məlumat verməyinizi rica edərdim. Ümumiyyətlə, mən buradan Aydın müəllimi salamlayıram. Demək istəyərdim ki, zaman elə keçib ki, Aydın mənim yanıma gələndə gənc bir insan idi. Artıq elə yaşdadır ki, o babadır. Və hətta xəstələnsə də onun ona ixtiyarı var. Çünki hər bir insan yaşlandıqca ayrı cür olmur, xəstələnməlidir. Əlbət. Bir dənə sevindirici haldır ki, biz gedəcəyik. Ancaq o gənclərimiz, şahidlər əbədi olaraq yaşayacaq. Və arzum odur ki, biz o güllələr hamımıza deyib və o gündən 20 ili biz yaralı yaşamışıq. Mənim o arzum odur ki, biz elə yaşayaq həyatımızı ki, bizdən sonra gələn nəvələrimiz, balalarımız o gülləni qəlblərində daşımasınlar. Ürəkləri həmişə onların saf olsun və onlar 100 il yaşamağa ixtiyarı olsun. Ancaq şuurlarında bilsinlər ki, torpağı qorumaq lazımdır. Bəli. Və biz onlara o torpağı saf və müqəddəs verməliyik. Və bizim başımıza belə oyunlar bir daha gəlməsin. Amin. Aydın müəllim o oğullardandır ki, ona heç kim sifariş etməmişdi o musiqini yazmağa. O ürəkdən yazmışdı. Və demək olar ki, bu mahnı 20 il ifasız qalmışdı. Mən ona dedim, bu sənin borcundur, bu da mənim borcumdur. Bu şərəf mahnısı deyil. Bunu biz yazırıq. Əgər onu zaman özü istəsə, o səslənəcək. Səslənməsə, o şahidlər kimi qoy uyusun. Ancaq biz öz borcumuzu vermişik. Ancaq xalqımız o qədər böyüdü ki, 20 ildən sonra bu ağrıları biz itirmirik. Və ilk gündə necə olubsa, o ağrılarla yaşamağa bacarırıq. Çünki kim dünənini unudursa, onun sabahı yoxdur. Əlbəttə. Və bu mahnı şəxsən o ağrıların, o qanın üstündə yazılıb və qüssə orada varsa, minor varsa deyilər, o qürur qüssəsidir. O heyfsilənmək qüssəsidir ki, onların arasında biz yox idik. Çünki buna da Allahın, Tanrının buyruğudur ki, sən şahid olacaqsan, ondan böyük ad yoxdur. Bəli. İlxan müəllim, istəyərdim, Bəli. Az da olsa məlumat verdik, amma əsəri dinləməyin tam zamanıdır. Çünki həqiqətən də sizin o saydığınız bütün məziyyətlər, bütün keyfiyyətlər El Oğlunda cəmləşibsə dinləməyin tam zamanıdır. Ümumiyyətlə, mahnı haqqında danışmıla, mahnını dinləmək lazımdır. Dinləyirik, tam hazırıq, buyurun. Ey şəhid qardaşım, ey igid cavan, nə tez tapdı səni bu çən, bu duman. Namərd gülləsindən dayandı zaman, çoxaldı dərdimiz yaman, el oğlu puç oldu muradın gözün. Qaldı ey vətən kəlməsi sözündə qaldı atanın əlləri dizində qaldı qocaldı bir gün ana el oldu Xəzər qana döndü ar
sinə dağladı, yığıldı dərdinə cahan el oğlu. Xəzər qana döndü, ara sağladı el qızı, gəlinlər qara bağladı. Əzin bayatılar sinə dağladı, yığıldı dərdinə cahan el. Temizdi kalbini arzu dileği, dar günde olmuştu elin kereği. Aldı seni bizden şiman küleği, tek anan ha değil yanan en oğlu. Kara keyif Bakı yastadı Tebriz, dağdaş dağlayır, bəs neynəyək biz? Nələr nələr çəkdi bu dilsiz dəniz, görməmişdi belə Xəzər el oğlu. Xəzər qana döndü, ara zağladı dağladı, yığıldı dərdinə cahan el oğlu. Xəzər qana döndü, ara zağladı el qızı, gəlinlər qara bağladı. Əzin bayatılar sinə dağladı, yığıldı cahan el oğlu. Cavan qalacaqsan əsrlər boyu vətən torpağında, rahat yat, uyu. Xalqım unudarmı bu qanlı tayu? Lal olub telli saz, kaman el oğlu. Tezi dara, inan sözlərimə, inan el oğlu. Bursa'da köksümə sağalmaz yara, etsə daimi günüm qara. Düşmən çəkiləcək, geç tezi dara, inan sözlərimə. Düşmən çəkiləcək, geç tezi dara, inan sözlərimə, inan, inan el oğlu. Düşmən çəkiləcək, geç tezi dara, İnan sözlərimə, inan, inan, inan el oğlu.
Təşəkkür edirəm. Reyxan müəllim. Vahid Novruz. Təşəkkür edirəm. Çox sağ olun. Sizə də elə mahnının bəstəkarı Aydın müəllimə də can sağlığı diləyirəm. Çox sağ olsun bu dəyərli əsərlərə görə. Və bizim əsərlərdən danışmışkən studiyamızı da bəzəyən rəsm əsərlərini, bax bu nümunələri görürsüz. Rəsm əsərlərinin müəllifi əslində çox gənc rəssamlardır. Bəlkə də heç onlar həmin o ərəfədə dünyaya belə gəlməmişdilər. Amma 20 il sonra onların da təxəyyülündə, onların da təsəvvüründə bu əsərlər, bu hadisələr, bax bu cür canlanır. Mən düşünürəm ki, proqramın əgər vaxtımız qalarsa mən onlara, çünki burada əyləşiblər, uşaqlar buradadırlar, mən onlara müraciət eləyəcəm, amma daha bir neçə heykəltaraşlıq nümunəsi var. Xanlar müəllim, sizin əl işlərinizdir bunlar. Yəni, burada sadəcə 5 əsər nümayiş olunur, amma onların sayı əslində bundan da çoxdur. Buyurun. Bəli, bu hadisələr belə gətirdi ki, hamı qeyd elədiyi kimi mən də 19-undan 20-sinə keçən gecə, deməli, bu hadisələrin tam ortasındaydım. Faiq yaxşı bilir, mənim oğlumla bir sinifdə oxuyub. Oğlum biraz sözə qulaq asmayandı. O gün gecə ağ idman formasında qaçmışdı. Deməli, bizim bu tanklara sovet əskərlərinə müqavimət göstərənlərin arasındaydı. Mən də həyat yoldaşımla bərabər düşüb onu axtarırdıq. Deməli, biz o vaxt olurduq 9-cu mikrorayonda Biləcərdən qalxan, deməli, bütün o hadisələrin içində idik. Yəni, gözlərimlə gördüyüm hadisələr məni bir rəssam kimi, heykəltaraş kimi mütləq nəsə eləməyə vadar edirdi. Bayaq Azər müəllim dediyi kimi, bunlar əmələ gəlməsəydi, ürək partlaya bilərdi. Baxmayaraq ki, bu qədər söz düz qeyd elədiniz, 20-yə yaxın əsər yaranıb və 20 də qrafik əsər var, 40-a yaxın əsərdir. Bu işlərə, bu deməli, qəlbən, daxilən boşalmaya baxmayaraq yenə infarkt keçirdim. Yəni, bu işsiz keçmir. Və sonra bu hadisələri, elə bu işləri görə-görə bu yandan da Xocalı qarışdı bu hadisələrlə bərabər. Yəni, mənim gördüyüm əsərlər, işlər tək 20 yanvar yox, bütünlüklə xalqımın başına gələn faciəni əks etdirmək olub. Heykəl dili bilirsiniz ki, çox çətin dildir. Burada bir fiqurla bir hadisəni göstərmək, yəni bunun heç bir ətrafı yoxdur. O daxilən, o heykəlin öz dili var. İndi təsadüf belə mən özüm baxıram, burada görürəm 5 ana heykəlidir, bir oğul heykəli burada əmələ gəlib. Yəni ki, ən böyük dərd əlbəttə anaların dərdi idi. Ana teması. Həmişə rəssamları məşğul edən cəmələr. Xanlar müəllim, bütün bu əsərlər bir vahid ad altında cəmləşibmi? Ümumi bir məzmundadırmı? Yoxsa hərəsi bir müstəqil obrazdır? Yox, bilirsiniz, hərəsi müstəqil obraz olmaqla yanaşı bir hadisəni yəni, əks etdirən heykəllərdir. Bəs bugün bu mövzuda necə yaradırsınızmı? Bilirsiniz, bu mövzu belədir ki, ömür boyu, buna bir ömür çatmaz. Yəni, bu gördüklərimi, daxilimdən keçirdiyimi, hiss elədiyimi, indi inanın ki, 20 əsər yaranıbsa, bir 50-si də sındırılıb atılıb. Yəni ki, məni bir müəllif kimi qane eləmədiyinə görə, yəni bu məzmun, bu tema üzərində iş həmişə mütəmadi olaraq gedir. Təşəkkür edirəm sizə, çox sağ olun, ümidvaram ki, davam eləyəcək, çünki davam etdirilməyə layiq və çox lazımlı bir mövzudur. Bu günlərdə isə biz bayaq İlhamla Fərizənin adını çəkdik. Həqiqətən də əsrlərdən bəri çox məhəbbət dastanları var, şifahi xalq ədəbiyyatında çox nümunələr var, amma müasir Azərbaycanda yaranan və bundan sonra minilliklər boyu bəlkə də yaşayacaq bir məhəbbət dastanı var ki, onun da adı İlham və Fərizə dastanıdır. Bu əsər əsasında bu günlərdə müasir dövrdə yeni bir əsər, yeni bir musiqili əsər, iri həcmli opera yazılıb. Onun musiqi müəllifi, bəstəkarı Nazim Quliyev şəxsən bugün burada iştirak etmir, amma bu əsərdən fraqmentlər, demək olar ki, bu yaxınlarda filarmoniyada təqdim olunub, səslənib. Əsər Xalq Çalğı Xarətləri Orkestrinin ifasında və solist Gülnaz xanım İsmailova idi və onun dirijoru Ağaverdi Məlim Paşayev, operanın mətnlərinin müəllifi isə
Natiq Qubadoğlu, siz bugün xoş gəlmisiniz bizim proqramımıza. Mən əslində minnətdarlıq bildirmək istəyirəm sizə. Çünki son dövrlərdə yazılan ən iri həcmlərdən biri üzərində siz işləyirsiniz. Ağverdim, Natiq müəllim, buyurun, müəllif olaraq siz söyləyin və biz birazdan həmin o əsərdən ilk dəfə olaraq televiziya məkanında bir ariozanız təqdim eləyəcəyik sizə. Buyurun. Biz məktəbdə oxuduğumuz illərdə ədəbiyyat dərsindən məhəbbətə aid Leyli Məcnun, Fərhad Şirin və Qərb ədəbiyyatından Romeo Cülyetta və s. belə bu mövzuda biz yəni keçmişik. Burada həm İlhamın, həm Fərizənin valideynləri iştirak etdiyi üçün mən onların timsalında bütün bu 20 il ərzində övladlarını itirmiş anaların qarşısında baş əyirəm və istədim bu opera haqqında bir kəlmə söyləyim. Bəli. Yəni bugün Nazim müəllim Bakıda yoxdur, əzəmətdədir. Doğrudan da bir ay öncə Filarmoniyanın səhnəsində Bəstəkarlar İttifaqının 75 illik bir musiqi festivalı keçirilirdi və o festivalın çərçivəsində bir gündə biz Xalq Teatrı Orkestrinə verilmişdik. Orada proqramda Nazim müəllimin bu operasından biz Fərizənin ariozasını ifa etdik. Opera artıq tamamlanmışdır. Yəni Nazim müəllim bu əsəri bitirmişdir. Bu operada bütün İlhamın, Fərizənin və ümumiyyətlə operada gedən bütün şeirlərin müəllifi, çox istedadlı şair Natiq Qubadoğlunundur. İndi sözsüz ki, o operada müəyyən şeylərdən deyəcəkdir. Ancaq mən istədim opera haqqında qısaca bir fikrimi deyim ki, opera iki pərdədən, dörd şəkildən ibarətdir. Ancaq biz operanın xalq sağ alətləri orkestr üçün versiyasını ifa etmişik. Yəni opera simfoni orkestr üçün yazılmışdır. Amma Nazim müəllim operadan bir neçə İlhamın aryasını, Fərizənin aryozasını və oradan bir neçə musiqi nömrələrini bizim orkestr üçün işləmişdir və onları biz mütəmadi ifa edirik. Amma məhz Fərizənin aryozasını biz dekabr ayında ifa etdik. Mən dedim ki, bilirsiniz ki, Üzeyir Bey'dən bəri ta müasir bəstəkarlara qədər arya mövzusuna müraciət ediblər. Yəni opera janrında yazan bəstəkarlarımız orada hər bir operanın bilirsiniz ən şah nömrəsi olur. Məsəl üçün Köroğlu operasından Köroğlunun aryası və yaxud Nigarın aryası. Sevil operasından Fikrət Əmirovun Sevilin aryası. Bəli, aydındır. Beləcə bu səbkidən mən dedim ki, bu Fərizənin aryozası bax həm harmonik, həm faktura baxımından, həm melodik səbki baxımından, ümumilikdə əsərin yazma baxımından mən bilirəm ki, bu əsər yaşayacaqdır. Və nə qədər ki, məhəbbət mövzusunda yazılmış əsərlər var. Bax bu da o qəbildən bir əsər kimi yaşayacaqdır. Aha, ağabeyim, mən bir sual verim. Təxminən nə vaxt gözləyək premyerasını, səhnə həllini, nə vaxt gözləyək? Düzü, mən də çox istərdim. Mən bilirəm ki, əsərin müəllifi də, əsərin ikinci müəllifi də, Natiq müəllim də, yəni istərdik ki, bu əsər ifa olunsun. Mən elə gəlir ki, ola bilər hansısa bir imkanlı şəxs və yaxud axır çox güman ki, yaxınlarda ola bilər ki, bu bizim 2010-cu ildə bu əsərin premyerası olacaqdır və biz də çox şad olaraq ki, bu əsəri dinləyək. Tamam, bir